Hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq. Qarabağdakı erməni separatçıları və işğalçı Ermənistanın silahlı qüvvələri 44 günlük vətən müharibəsində məğlubiyyəti həzm edə bilmədiyindən hər fürsətdə təxribatlara əl atıb. Bugün də Azərbaycan ordusunun Şuşa və Naxçıvan istiqamətindəki mövqelərə atəşə tutulub. Azərbaycan ordusunun Qarabağda qazandığı tarixi qələbədən sonra kapitulyasiyaya imza atmış Ermənistan Rusiyanın vasitəçiliyi ilə razılaşdırılan üç tərəfli bəyanata əməl etməməyə çalışır. Azərbaycan bu təxribatları sonlandırması üçün qarşı tərəfə dəfələrlə xəbərdarlıq edib. Yeni Sabah az xəbər verir ki, Milli Məclisin deputatı Elman Məmmədov bildirib ki, deyəsən ermənilər 2-ci Qarabağ müharibəsindəki məğlubiyyətdən dərs almayıblar. Ermənilərin aldıqları zərbələrdən ağılları başlarına gəlməyib. Belə gedişatla Azərbaycan təxribatların qarşısını almaq üçün növbəti dəfə onları tamam məhv edənə qədər işini davam etdirəcək. Bu məsələnin bir tərəfidir. Digər tərəfdən bu təxribatların hamısı Rusiya sülh məramlılarının gözü qarşısında baş verir. Bu proseslər həm də onların himayəsi altında gedir. Çünki Rus sülh məramlıları bir növ onların təminatçısı rolunu oynayır. Nə qədər ki belə vəziyyət mövcuddur, atəşkəs tez-tez pozulacaq, daha da təhlükəli hala gələcək. Deputat Modern Az açıqlamasında qeyd edib ki, məsələnin kökü Rusiyalı sülh məramlıların bu təxribatlara göz yummasındadır. Azərbaycan bu təxribatların qarşısını almaq üçün öz hərbi gücündən istifadə edərək ərazisində antiterror əməliyyatına başlaya bilər. Şübhəsiz ki, ordumuz baş verən hadisələrin kökünü kəsmək üçün tədbir görəcək. Bugün sülh məramlılıq missiyasını üzərinə götürən Rusiya dövləti öz ərazisində belə bir separatçı qurumun olmasına razı olarmı? Təbii ki, cavabları yox olacaq. Bəs onda bunu bizə niyə rəva görürsünüz? Bax, məsələnin kökü budur. Hərbi ekspert Ədalət Verdiyev qeyd edib ki, təxribatlara cavab olaraq yaxın günlərdə Azərbaycan ordusu ermənilərə sarsıdıcı zərbə vura bilər. Baş verən hadisələr onu göstərir ki, Ermənistan növbəti dəfə prosesləri digər ölkələri cəlb etmək məqsədi güdür. Onların bu cəhdləri əvvəl də olub, indi də davam etməkdədir. Dolayısıyla Ermənistan imzalanan birgə bəyanatın şərtlərini kobud şəkildə pozur. Düşünürəm ki, bu proseslər Ermənistan üçün nəticəsiz ötüşməyəcək. Özünün ən yüksək mənəvi ruh yüksəkliyini yaşayan Azərbaycan ordusu ermənilərin bu təxribatlarına cavab verəcək bütün güc, imkan və potensiala malikdir. Odur ki, yaxın günlərdə biz Ermənistan ordusunun növbəti dəfə sarsıdıcı zərbə alacağını gözləyə bilərik.